Salam kanalın izləyicilərə. Statistikaya görə Türkiyədə 31% evlərdə Mustafa Kemal Atatürk'ün şəkli var. Bəs Azərbaycanda necə? Bizim evdə kimin şəkli var? Heç yoxdur. Hansının olmasını istəyərdiniz? Orta valideynlərim olması daha məşhur. Rəsul Zadən. Yoxdur, onlar heç verilmiş. Mənim evdə Heydər Əliyin şəkli var. Heydər Əliyin. Rəsul Zadən. Heç bir. Yox. Bəs kiminkin olmasını istəyərdiniz? İkisi də şəxsiyyətdir, əlbəttə ki, ikisini də istəyərdim olsun. Rəsulzadənin öz yeri dövlətçiliyimizdə, Əliyevin də öz yeri. İkisi də... O, nə bilim? Heç kimin. Bəs hansının olmasını istəyərdiniz? Bilmirəm. Rəsulzadən. Bəs kiminkin olmasını istəyərdiniz? Yox, mən xoşlamıram evdə o şəkilləri. Bəs istəyərdiniz onlardan hansının olsun? Rəsul Zadən. Əli. Rəsul Zadən. Əli. Heç birini. Bəs hansının olmasın? Kapı var. Hansının şəkil olmasın istəyərdiniz? Mən evdə şəkil xoşlanmam, saxlamam. Özümünkilər də, əzizlərimin də şəkilini qoymuşam. Çamadana. Əbülfəz Elçibəyin şəkli var bizim. Var, var, hamısın. Əliyev. Sözü düz desin, heç bir. Əliyev. Əliyev. İkisini var. Əliyevin də var, Rəsulzadə. Ben Mədəmin Rəsulzadə. Əliyev. Rəsulzadə. Əliyev. Əliyev. Bəsin? Həmdəm də. Heç bir. Bəs hansının olmasını istərdim? Nə bilim, valla. Biri qurub, biri də yaradıb, nə bilim. Əliyev. Bax, Əliyev, Heydər Əliyev. Heç bilim. Heç bilim, güzəl şəkli. Bəs istəyərdiniz hansının şəkli olsun? İkisi də olsa olar. İkisi də dövlət xadimləri olur, əlbəttə ki. İkisi də olsa daha yaxşı olar. Hələ ki, yoxdur, hələ ki, yoxdur. Yəqin olanlar. Əlbəttə ki, ailəmizi. Onlar idarələrdə olur evdə. İstəyərdiniz onlardan hansı şəkli olsun? Məsləhət olsa. Əliyevi. Əliyevi. Heç birini. Bəs istəyərdiniz hansı şəkli olsun? Evdə niyə məcbur idi evdə saxlamaq? İş yerlərində kifayət qədər var da. Evdə elə hər kəsin babasının, atasının şəklini saxlasa daha yaxşı olur. Əliyevi. Я живу в России, у меня нет разницы, кто был. Хейдер Алиевин. Сізім евізді кімі шәкі бар? Расул Зайден, йоқсы Алиевин. Хейр ханым, мен бар. Еш бірейін. Бәс ансын олмасын істейді? Чисейін дәр. Бәс не йоқты? Құлым йоқ, да оланда алазам, иншалы. Еш бірейін. Еш бірейін. Бәс істейді сансын олсын? Расул Зайден. Алиевин. Bizim evimizdə Rəsulzadənin şəkli yox, yoxdur. Bax. Bizə Üzeyir Həcibəyevin şəkli var. Əliyev. Bizim evimizdə mən gözümü açandan Elçibəylə Rəsulzadənin şəkli olubdur. İndi son 2 ildə o şəklən sayı artıbdır. Keçən il, hansısa 3 ay bundan qabağa kimi Elnur Məcidi, Cabbar Səvalanlı, Troll Abbası, Bəxtiyar Hacıyev bunların şəkli var idi. Artıq şükür, onlar azadlıqda, onların şəkli yoxdur. İndi isə Elçi bəylə Rəsulzadənin şəkliləri qalmaqdadır. Heç birinin. Bir şansı olsun. Əliyevin əlbəttə ki. 100% Rəsulzadə. Məhəmməd onun da sizdən şəkli var. Yəni həmişə elədi, həmişə elə olacaq. Nəyə şəkli var? Telefonu var. Ümumiyyətlə, evinizdən. Olur, Heydərin şəkil olur. Heydərin. Rəsulzadənin. Əliyevlərə qarşıyıq.